Onu demək olar ki, bütün azərbaycanlılar çox yaxşı tanıyır, illərdir ki, onun fəaliyyətini qiymətləndirir, onu sevir. Söhbət Amerika Muğam Cəmiyyətinin prezidenti, Azərbaycan Muğamının yorulmaz tədqiqatçısı, heyranı, kaman ifaçısı Jeffrey Verbuqdur. Jeffrey bəy, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Çox sağ ol, çox minnətdaram siz mənə dəvət verib ki, İlk sözlerim mütləq deməli ki, sizin dilinizdə özümə öyrətmişəm. Ona görə danışanda biraz, əgər səhv çıxsa, evi yox, neyiniyək? Mən burada ilk dəfə bura gəlmişəm, 89 ilində. Sizin dilinizdə heç bir söz danışmı bilməmişəm. Ondan sonra mən hiss etmişəm, çox dəfə yenə qonaq kimi bura gələcəm. Ona görə məcbur öyrəndim, amma məlum yox idi. Məktəb yox idi, sinif yox idi, lügət yox idi. İndi lügətim var. O günlərdə yox, onu yazdım kağızda. Getmək, gəlmək, gülmək, gəzmək, nə bilim. Onu özümə öyrətmişəm. Özünüz üçün bir kurs hazırladınız. Ay, sağ ol. Çünki hiss eləmişəm qismət kimi, mən çox dəfə bura gəlməliyəm qonaq kimi. Heç vaxt mən burada yaşmamışam. Amma yavaş-yavaş sizin dininizi öyrəndim, necə danışmağa azərbaycanlılar qabağında onlar məni baş düşəcəklər, nə demək istəyirəm ki. Onda bu dəfə gəlmişəm, xüsusi məqsədiniz var ki, biz təzə çəkiliş yaradacaq. Yəqin ki, siz bilirsiniz, ilk çəkiliş eləmişik, bir dokumentari kino yaratdıq. Bəli. Sizin uşaqlar, düşərgilə yaşlılar, o mövcud vəziyyət, on dövrən keçdi, nə dövrən keçdi? Bu barədə danışmışıq, söhbətlərimiz olub. 2000 ilində ilk gastro oldu, düşərgələr saatli, imişli, Bərdə, Bəhrəmtəpə, bəzi düşərgələr qonaq getmişik, safiri kimi, onun çəkiliş eləmişik. Qayətində evə, mən filan oğlan gördüm ki, 100 dəfə baxdım, gördüm, necə onun özü pardı, bu maraqlı sözlər yaratdı Qarabağ haqqında. Mənim marağım Qarabağ haqqında yeniləşdi ki. Oyanda artdı mənim. Onda mən fikirləşim, imkan olmayacaq, çünki onlar sizin torbağınızı tutublar. Mən heç vaxt fikirləşmişəm. Özüm üçün görəcəm, yəni arzu kimi inanmaq yoxdur ki, mən özüm üçün görəcəm. Amma 3 gün buna qabaq gördüm. İlk dəfə sizin dağlarınız gördüm. İlk dəfə də olurdu suçanda. Necə biz nə? Çünki pandemiya oldu. Mən planlaşdırdım, azad olanda çıxıram, gedirəm tez. Amma yox, çünki pandemiya belə bizim planımız çaşdırıb çox, həm də onu mənim ömrümdə, bütün ömrümdə mənim əlaqə var Azərbaycanda ancaq qismət olmalıdır. Yəni, plan başdan, amma qismət ürəkdən. Valla, deyirəm ki, Azərbaycanda doğulmayıb, bu qədər Azərbaycana, Şuşaya bağlı olan, nə bilim, ikinci bir insan çox çətin görə bilərsən. İndi bütün Azərbaycanlıların Şuşayla, Qarabağla bağlı his və həyəcanını başa düşə bilirik. Amma Jeffrey Şuşa səfərini elə gözəl danışır ki, elə gözəl gözləri ilə anladır ki, insan bu məhəbbətdən bir belə xüsusi xoşbəxt olur. Necə idi Şuşa? Nə etdiniz Şuşada? Səfərinizin məqsədi nə idi? Bilirəm ki, bir film çəkilişi də baş tutub. O barədə də danışın, xəbər verin bizə, tamaşaçılara. Ay, qardaş, nə sənə deyirəm ki, o qədər qarışıq hisslər vurdu mənə. Misal üçün, ilk saniyə gördüm sizin azad dağlarınız, yaş gəldi üzünə, mən bilməmişəm nə olacaq. Çünki Şuşaya, siz tanıyırsınız bu yolu, Füzulidən Şuşaya Qarabağda evlər dağıtmış. 1, 2, 3 yox, yüzlərlə görmüşəm, nə az daşlı divarlar qalıb, monument kimi, nə bu sizin yağlar tutub sizin torbağını sonra dağıtmış yerlərə bir şey qalıb. Göyə ki, bu qəbristən kimi his var ki, burada adamlar yaş. Yaşdılar o torbağında, nə qalıb dağ etmiş divarlar.
Onun için yok 1, 2, 3, yüzlerle görmüşük. Ona göre bu çok ağır impresya. Baş üstüne derim ki yani ne gördük ki o kadar ağır şey. Yani Qarabağ görende bu hoşbəxtli şey, yani çok hoşbəxtli şeydi. Ama hem de kədər var. Mükemm kədər var. Onu da biz ağladık. Şuşa daha çok maraqlı yer. Hem de İsa bulak etmişik. Ondan sonra neçə gün qaldınız? Yo, bir gün, bir akşam qaldıq Xari Bülbül Hotelinde. Aha. Tək məni yox. Bir insan geldi Şvedədən, Stockholm'dan. Onun adı Mikhail Silkeberg. O çekiliş rejissordur. İki dəfə məndən qabaq Qarabağa getmişdi. Onun ürəyin benim kimi Azərbaycanı sevdi çok. Aynen güzel. Çok maraqlı ki onu görmem. Önceki çekmişleriniz de o vaxtı, o Stockholm'dan gelen həmin yoldaş etmişti, elə mi? Yo yo, o tek expedition yani grupla gel. Aha aha. O öz grubu. Ben hiç dahili yoktu ondan. Aydın. Haberim yok idi. O ondan sonra bana başı saldı ki o geldi ilk iki dəfə. Gayet evine gelden de onu aktardı maraqlı şey Azərbaycan hakkında YouTube'da. Benim birinci çekiliş gördü, maraqlandı ki Jeffrey Weber kimdir? Onda biz danıştık, biz razılaştık ki ikinci kino yaradacak, bir yerde gidecek. Onda ona göre o benim yanında hemşe. Ben çok razıyım necə çekil, yani çok güzel. Bu defa ne çektiniz? Neden çektiniz Jeffrey? Neden? Ha, bu defa ne çektiniz? Ne ile bağlı çektiniz? Mesela o bir akşama neleri sığdırabildiniz? O mürəkkəb sual, ne cevap veririm sana ki, mən fikirləşdim, qoy biz cavan üçlük gətirəcək Qarabağa, bir xananda, cavan xananda əskər, əskərzadə, bir cavan tarifatçı Anar İmanov və bir cavan kamançı ifaçısı Beyali Həsənov, üçlük. Mən ona başı saldım asker iki ifaçılar getir məşkilə biz aparacak. Onun məni onları ciddi düzə apardıq. Orada dağlar misal üçün mənzərə, gözəl mənzərə biz ifa eləmişik. Mikhail Silkeberg çəkiliş yazdı. Çünkü bizim ikinci kino bu tamam başka tema birinciden. Bu kino, misal üçün, muğam deyilər, Qarabağda yaradıb. Xüsusi Şuşa, bu mədəniyyətli paytaxın kimi. Onlar sizin milletiniz gövüblər hamısı. Onlar indi qayıt edəcəklər. Muğam öz qaçqın olmuşdu. Yani muğam qaytarmalıdır öz vətənində. Ona göre bu bizim əsas bu tema ikinci kino budur. Çekiliş filan bir kənara. Ama Şuşaya ilk ayaq bastıqda, çekiliş üçün demir ama ürəyinizdən belə gələn formada nə ifa etdiniz? O kamanı özünüzə sinənizə sıxıb nə ifa etdiniz? Nə deyim sizə ki, 51 il bundan qabaq, 19 yaş olandı mən, bir kitab oxumuşam. Bu kitab 1935 çap eləyib. Filan kəs yazıcı yazdı ki, Qarabağ haqqında. Dedi ki, Qarabağ Azərbaycandır. Bu kitab 1935 ilində çap eləyib. Orada bir Qarabağ Azərbaycandır. Həm də mən xəbrim yox idi Azərbaycan, heç vaxt görməmişəm, heç etməmişəm, oxumamışam. Həm də Qarabağ, o dedi ki, Qarabağda çox maraqlı muziki var, güclü muziki var. Ona görə bu kitab da mənim marağım Azərbaycana qədər başladı belə. Oxudum, 19 yaş gördün, Amerikalı olan məni kimi. Bu çox qəribə şeydir ki, onu okumuşam, sonra yavaş yavaş sizin mədəniyyət haqqında öğrendim. Misal üçün xalçalarınız, gözəl xalçalarınız, mən axtardım, muzeydə tapdım, gördüm, sonra məlumat öğrendim. Şirvan, Quba, Qazax, Qarabağ,
Tək Azərbaycan musiqisinin deyil, Azərbaycan mədəniyyətinin çox yaxşı bilicisidir Cefri. Cənab Cefri, biz təəssüf ki, artıq yavaş-yavaş sizinlə də, tamaşaçılarla da sağollaşma ərəfəsindəyik. Amma o kamança orada elə suskun qalsın istəmirəm. Qısa bizə bir dəqiqəlik onu bir dilləndirə bilərsinizmə? Bəli, bəli, bəli. Çünki artıq bitiririk efiri, belə suskun qalmasın da. Gedib yəqin ki, o kamança da o mübarək torpağı gəzib gəlib. Burada da Şuşanın o havasına toxunan o simlər burada da dillənsin. Başüstə. Əziz dostlar, mən isə həmin o saniyələri boşa verməyib, sizə qalibimizi istəyirəm, dərhal elan eləyim. Elə yeri gəlmişkən, Amerikalı bir aktyorla bağlı sizə sual etmişdik ki, Amerikalı aktyor Matt LeBlanc-a böyük şöhrət gətirən dəfələrlə böyük mükafatlar qazandıran Friends serialındakı, teleserialındakı obrazının adı nə idi? Təbii ki, cavab Joey Tribbiani idi. Bizə bunu hər kəsən tez Orxan Məmmədov yazdı, göndərdi. Sizi təbrik edirik. Kinoteatra 2 nəfərlik kupon sizindir. Bax, bu kiçik musiqi isə hər birinizindir. Buyurun, Cefri. Çox sağ olun, Cefri. Çox təşəkkür edirik. Biz əminik ki, bir gün biz sizi dinləməyə
Biz sizin bax elə gözəl bir konsertinizi izləməyə mütləq Şuşaya da gələcəyik. Onda bilirəm ki siz necə həm də ürək coşğusuyla, böyük bir fəxrlə, iftixarla ifa eləyəcəksiniz. Yəqin ki belə bir planlarınız da var. Əlbəttə. Əlbəttə. Necə ürəyinizdən oldusa bu sizin. Necə ürəyinizdən oldusa bunu tək sözünüzdən yox, belə gözünüzdən də oxuyuram. O gün qismət olsun sizə də. Sağ ol, sağ ol. İnşallah yenə görüşərik. Çox təşəkkür edirik.